Dərman göz zəbanı dəmləməsi. Dərman göz zəbanı bitkisi əsas yağ turşuları ilə zəngin bitki sayılır. Belə ki, o insan üçün ən zəngin bitki adlandırılmışdır. Göz zəbanı bitkisi birliş bitkidir və aprel-avqust aylarında çiçək açır. Göz zəbanı gülü birillik bitki hündürlüyü təxminən 60 cm qədərdir və tikanlıdır. Bu bitkinin sadə və eyni zamanda tikanla dolu yarpaqları vardır. Onun gülləri mavi, ağ və bənövşəyi rəngindədir. Göy zəbanı gülü ehtimal üzrə Afrikanın şimalından digər bölgələrə yayılmış və hazırda Aralıq dənizi ətrafı Şimali Afrika bölgələri və Yaxın Şərqin bəzi hissələrində bitir. Onun gülü, yarpağı və budaqları müalicə üçün istifadə olunur. Dəmləmə qaydası. 2 yemək qaşığı göy zəbanı gülü və 2 stəkan qaynar suyu nabatla bir yerə əlavə edin və yarım saat dəmdə qalsın. Belə ki, onun albalıya bənzər qırmızı rəngi çıxsın, sonra için. Yüksək qan təzyiqinin aşağı salınması, sinədəki tutulmaların qarşısının alınması, yuxu gətirici və əsəbləri sakitləşdirən nəfəs, boğaz ağrısı, mədə və ciyər, baş ağrıları, böyrək ağrıları, qulunc, spazma, sudurğa, böyrək daşı və bir sıra digər problemlərin müalicəsi üçün göz zəbanı bitkisinin dəmləməsinin xüsusiyyətləri vardır.